Salam, hər vaxtınız xeyir olsun. Bugün yumuşaq, kiçikdən böyüyə hər kəsin bəyənəcəyi soba pirajkisi hazırlayıram. Başlayıram hazırlanmasına. Qaba 1 stəkan ilıq su, 1 stəkan ilıq süd, 2 çay qaşığı maya əlavə edib qarışdırıb qoyuram maya aktivləşsin. 1 çay qaşığı duz, 2 xörək qaşığı şəkər tozu, 5 xörək qaşığı bitki yağı, 1 ədəd yumurta əlavə edib qarışdırıram. Üzərinə 6 stəkan un əlavə edib yumuşaq xəmir hazırlayıram. Ondan ona fərqlilik göstərdiyinə görə sizdə biraz az və ya çox apara bilər. Xəmiri də gözəl yoğurduqdan sonra üzərini örtüb yarım saat mayalandırıram. İçecek hazırlayıram. 2 ədəd soğanı kərə yağında biraz qovururam. Soğanı biraz qovurduqdan sonra üzərinə 300 qram qiymə əlavə edib qiymənin də suyu çəkilənə qədər qovururam. Qiymənin suyu çəkilib yağa düşməyə başlayır. Bu yerdə üzərinə zövqə görə duz, qara işdod əlavə edirəm. Qiymə tam yağa düşdükdən sonra üzərinə göyərti əlavə edirəm. Göy soğan, keşniş, şüyüd nə varsa əlavə edə bilərsiniz. Bunu da qarışdırıb ocağı söndürüb qoyuram, soysun. Xəmir də çox gözəl mayalandı. Xəmirin öncə havasını alıram. On 18-20 ədəd kündəyə ayırıram. Kündələr də hazır olduqdan sonra unladığım podnosa düzüb üzərini örtüb 10 dəqiqədə kündələri dinləndirirəm. Kündəni də 10 dəqiqə dinləndirdikdən sonra 8-10 santimlik böyüklüyündə yayıb içlik yerləşdirirəm. Gördüyünüz bu şəkildə kənarını birləşdirirəm. Soba listində də kənarını birləşdirirəm ki, yaxşı birləşsin. Üzərinə yumurta sarısı ilə süd qarışımı çəkib öncədən isitdiyim 200 dərəcəlik sobada 20-25 dəqiqə bişirirəm. Bişdi, artıq hazır şəklinə də baxa bilərsiniz. Çox ləzzətli, yumuşaq, bol bərəkətli soba pirajkiləri alınır.
Siz də hazırlayın. Kiçikdən böyüyə hər kəs çox bəyənir. Uşaqlar üçün də məktəbə hazırlaya bilərsiniz. Hazırlamağa dəyər, yumuşaq, çox ləzzətli soba pirajkiləri alınır. Bəyəndinizsə hazırlayıb yoxlayın. Videonu izləyib rəy yazan hər kəsə çox təşəkkür edirəm. Yeni videolarda görüşənədək sağ olun.